MHW əhalinin sosial müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu bu gün avqust ayı üzrə bütün pensiyaların ödənişini başa çatdırıb. Bir qaz xəbər verir ki, dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslərə də avqustun pensiyaları ödənilib. Xüsusi karantin rejimi ilə əlaqədar olaraq pensiyaçılar istənilən bankin bankamatlarından öz pensiyalarını elde edebilirler. Bu zaman hiçbir bir faiz tutulmayacak. Gedirdeki Bakı ve Sumgay şehirleri Abşeron rayonu üzere pensiyalar avqustun 10'unda ödənilib.